Xətai rayonunda nadir tapılan, yüksək qiymətli çəhrayı yaqutdaşını soyğunçuluq yolu ilə ələ keçirən şəxslər saxlanıblar. Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində zərər çəkən şəxsə küllü miqdarda ziyan vurmaqla törədilən soyğunçuluq hadisəsinin üstü açılıb. Cəlilabad rayon sakini olan bir nəfər Xətai rayon polis idarəsinə müraciət edərək bildirib ki, bir müddət əvvəl ona məxsus çəkisi 14,88 gram olan qiymətli, nadir tapılan çəhra yaqutdaşını satmaq istəyib. Daha sonra özünü Türkiyə Respublikasının vətəndaşı, çağdaş kimi təqdim edərək onunla əlaqə saxlayan bir nəfər həmin daşı almaq üçün onunla görüşmək istədiyini bildirib. Zərər çəkənlə Xətai rayon ərazisində görüşən həmin şəxs daşın keyfiyyətini və saflığını yoxlamaq məqsədi ilə çəhra yaqutu ondan alıb. Daha sonra qaçaraq hadisə yerindən uzaqlaşıb. Xətai rayon polis idarəsinin əməkdaşlarının zərər çəkənin şikayəti əsasında isti izlərlə həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qısa zamanda müəyyən edilib ki, qeyd edilən hadisələr əvvəllər məhkum olunmuş paytaxt sakinləri Royal İmamverdiyev və Ruslan Orucov tərəfindən törədilib. Həmin şəxslərin yaşadıkları mənzilə baxış zamanı zərər çəkənə məxsus yaqutdaş, həmçinin Ruslan Orucovun evindən əlavə 4 kilogram 735 gram narkotik vasitə olan marixuana aşkar olunaraq götürülüb. Araşdırma zamanı həmçinin o da müəyyən olunub ki, Royal İmamverdiyev və Ruslan Orucov cinayət yolu ilə əldə etdikləri yaqutdaşı bir müddətdən sonra Türkiyə və ya Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərinə apararaq satmağı planlaşdırıblar. Dostumun adı Royal idi, gəldik, bazar storun yanında görüşdük. Bilirdik, satırdı bu daşı, Türkiyə demişdi, satıram daşı. Gəldik baxmağa, götürdü qaşıdı. Gəldi, götürdük maşınayı, 1 milyon dollara satırdı daşı. Əvvəldən planlaşdırmışdıq ki, daşa baxacaq Royal. Baxandan sonra da götürüb qaçacaq daşı. Mən də maşında gözləyirdim qırağda, başqa yerdə. Götürdü qaşdı daşı, gəldim, indi maşınıma getdik. O daşı fikrimiz var idi ki, Royaldan sonra, arası işləşəndən sonra aparaq Dubaydan və Türkiyədən bir sataq. Sonra gəldilər, tutdular məni evdən. Mən də daşı təqdim elədim, verdim onlara, qaytardım. Evimdə də 4 kilo marixuana var idi, onu da təqdim elədim polislərə. Faktla bağlı Xətai rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. İstintaq tədbirləri davam etdirilir.